Son dəqiqə. Az öncə sosial şəbəkələrdə İran İslam Respublikasının Tehran şəhərində və bir neçə rayonunda hava hücumundan müdafiə siqnalının dayanmadan verildiyi ilə bağlı video görüntü yayılıb. Əhali çaşqınlıq içindədir. Nə baş verdiyi hələ ki bəlli deyil. Qeyd etmək istərdik ki, həyəcan siqnalı 1980-ci illərin İran-İraq müharibəsi dövrünü xatırladır. Bir neçə dəqiqə əvvəl isə Türkiyəyə məxsus sərnişin təyyarəsi Tehran hava limanına enməli olduğu halda qəribə manevrlə edərək Bakıya istiqamət götürüb. Tehran üzərindən bütün xarici və daxili uçuşların dayandırıldığı, şəhərin cənub hissəsindən hava limanına yaxın bütün bölgələrdə işıqların söndürüldüyü gələn məlumatlar arasındadır. این تقریبا 5 دقیقه 10 دقیقه اصلا جلسه نشمیاد.